Salam dostlar, kanalımıza hoş geldiniz. Bugün sizlerle bir yerde yeni bir video ile karşınızdayım. Dostlar, ama uzun müddətli video gelmedi. İlk önce bunun sebebini açıklayayım. Bilirsiniz, Azerbaycan'da müharibə dönemiydi ve ben de cephe bölgesinde yaşayırdım. Goranboy rayonunun Tapqarıqoyunlu kəndində ve bu dönem video gelmesi müharibə dönemi imkansız idi. Ve bir müddət sonra müharibə bitti, artık 44 günlük müharibəni qələbəylə bitirdik, şükür. Ancak 40 gün video gelmeyecekti şehitlerimizin hatırasına göre ve 40 günden sonra yine video gelmedi çünkü Wi-Fi hatlarımızda problem var idi, telefon hatları kırılmıştı ve Wi-Fi da telefon hattından geldiği için yine videolar gelmedi. İndi ise problem halloldu. Allah'tan bütün şehitlerimize rahmet, gazilerimize ve kalan bütün bu dakika qulluq eden askerlerimize ve zabitlerimize can sağlığı dileyip videomuza keçid eləyək. İlk önce bu dövrə hakkında biraz məlumat verim ki, nədir bu dövrə? Bu dövrə voltaj yüksəltmə dövrəsidir. Müharibə döneminden bir gün əvvəl bu dövrə üstündə işləyirdim. Ama qismət olmadı həmin vaxtı çəkmək. Heç nə olmaz, gec olsun, güc olmasın. Bizə lavazimatlardan başlayaq. İlk önce eyni turlu 2 dənə sarğı lazımdır. Bu sarğını SMPS dövrələrdə və yaxud da köhnə tüplü televizorlar deyirlər. Şüşəli televizorlarda köhnə tip televizorların güc dövrələrində bu cür sarğılar tapmaq mümkündür. Bu giriş voltaj bu sarğılar üzerinden geçir, biraz filtre olur. Yani bu sarğının görevi odur. Ve siz de bu sarğını asanlıqla təmin edə bilərsiniz, axtarış etsəniz. Bu sarğıda 4 ayaq var. Bu cür yatay olanlara AB, dikey olanlara isə 1-2 adını verdim. Yani bağlantı edərkən, məsələn, B'nin ikisi deyəcəm və ya da A'nın biri, bu cür bağlantı edəcəm. Burada dikkat edeceğiniz bir şey, güc bu B'nin ikinci ayağına girecek. Ama ikinci sarğımıza güc A'nın birinci ayağından girecek. Çünkü burada ters bağlantı olmalıdır ki, burada axın tersine axmalıdır ki, bu frekans yaranabilsin. Yani buranı dikkat edin, eyni tarafa bağlasanız dövrə alınmayacak. Ve bu ise 13003 transistoridir. Gördüyünüz gibi 1, 2, 3. ayağı demişim ve 1. ayağı, baza ayağı, kollektor ve emitter ayağıdır. Sonra bize 1K müqamət lazımdır. 1K müqaməti de bir çox dövrələrdən təmin edə bilərsiniz. Ve Schottky diod, burada frekans yüksek olduğu için Schottky diod daha yaxşıdır ki, dövrəni tez doğrulabilsin. Belə indi isə bağlantılarımızı edək. İlk öncə dediğim bu çarpaz bağlantını etdim. B'nin ikisindən A'nın birinə qısa devr etdim. İkinci ayaq B'nin birinci ayağı ilə baza ayağının arasına 1K müqamətlə bağlantı etdim. Gördüyünüz ki, 1K müqamətdən artıcıl olaraq baza ayağına bir naqil uzanır. İkinci olaraq A'nın ikinci ayağı ilə bir naqil çıxış ucumuza getdi. Yəni burada da müsbət enerjimizi alacaq. Həm də müsbət enerji veriləcək ayaq olacaq. Burada sarğı üzərindən keçəcək. Və kollektor ayağımıza, yəni ikinci ayağımızı, tranzistorumuzun ikinci ayağına bağladıq. İndi isə digər bağlantımızı eləyək. Yenə bir oxşar bağlantı ilə, yəni bu cür qısa dövrə olmuş 3 naqillə emitter ayağımıza, yəni üçüncü ayağımıza bağlantı etdik. Buradan mənfi enerjimizi həm alacaq, həm də ki buradan mənfi bəslənməmizi verəcək. Gördüyünüz kimi Schottky diodumuzun müsbət tərəfini bura bağladıq. Mənfi tərəfi ağ xətti olan tərəfdir. Həm burada doğrulducu diod rolunu oynayacaq, həm də ki dövrəmizdən gələn axını geri axmamasını sağlayacak. Yani burada kondensatorla depo etdiyimizde kondensatorumuzdan dövrəmizde geri axın olmayacak. İndi isə bir kondensator götürüb
depo elətdirək və dövrəmizə açıq şəkildə neçə voltaj verdiyini görək. Gördüyünüz kimi girişi B-nin ikinci ayağına verdim. Bu girişimizdir. Bu da giriş mənfimizdir. Və buradan çıxışı multimetrin proplarına bağladım. Neçə volt verdiyini görmək üçün. İndi isə dövrəmizi qoşaq. Və 600 volt probuna aldım. Gördüyünüz kimi. Çünki 100 voltaj verəcək üçün multimetrimizə ziyan verməz. 107 volt verdi bu cür. Siz burada kondensatoru 100 voltajlı bağlayıb daha çox enerji ala bilərsiniz. Amma bu enerji yəni tez bitəcək. Yəni buna bir lampa falan bağlayıb da onu yandıra bilməzsiniz. Çünki dövrəmiz aşağı amper verir. Yəni aşağı güc tələb eləyən bir şeylər işlədə bilərsiniz. Bu cür və dövrəmizin səsindən də bilmək olur ki, dövrəmiz işləyir. Gördüyünüz kimi. İndi bura bir kondensator bağlayaq paralel olaraq. İndi bir kondensator bağladım. Kondensatorumuz 35 voltluqdur. Bunun üçün də voltajımız çox yüksələ bilmir. İstər-istəməz kondensatorun üzərində axma olur. Yəni mənfi qütbə tərəf axma olur və voltajımız çox yüksəlmir. Və dövrəmizin biraz güclə işlədiyini görürsünüz. Çünki yük çəkilir artıq yuxarı voltaj olduğu üçün 35 voltdan. Və dövrəmizi keçirdik və yavaş-yavaş görürsünüz ki, düşmələr yəni baş verir. Artıq burada axmalar az olduğu üçün yəni biraz çox durur. Gördüyünüz kimi 37 voltda çox durdu, amma bayaq 40 voltdan falan tez düşürdü. İndi isə 400 voltluq bir kondensator bağladım və hər dəfə mənfi qütblərinə diqqət edeyim. Mənfini mənfi, müsbəti müsbəti bağlayayım. Proplarımızı bağlayaq. Gördüyünüz kimi voltajımız yavaş-yavaş qalxır, çünki mikroforatı biraz çoxdur. Onun üçün onu doldurana qədər biraz yavaş-yavaş qalxacaq. Gördüyünüz kimi 100 volt artıq çıxartdı, amma mən daha aşağı mikroforatlı bir kondensator bağlayıb maksimum dəyərinə baxmaq istəyirəm. Və artıq yığdıqdan sonra diqqət edin, kondensatora bu cür əlinizi vurmayın. Birinci qısa dövrə edib boşaldın kondensatoru, ondan sonra sökə bilərsiniz. Gördüyünüz kimi kondensator boşaldı. Yenə bir 400 voltluq kondensator bağladım, amma 6 mikrofarad bu səfər. Gördüyünüz kimi voltajımız daha tez qalır. Gördüyünüz kimi 214 volt oldu, amma bundan yuxarı qalxmır, artıq yavaş-yavaş qalxır. Dövrəmiz bu cür idi. Burada tranzistorumuz qısa dövrə edib dayandırma, yəni frekans yaradırdı sadəcə. Bu frekansın sayəsində də bobinimizə voltaj yığılırdı və boşalarkən kondensatorumuza gedirdi və geri bəsləmə olmadığı üçün burada da qalırdı. 215 volt var, onun üçün əlimi vursam yəni təhlükəlidir. Bunu da yenə dayandırarkən qısa dövrə edib dayandırmaq lazımdır. Gördüyünüz kimi qısa dövrə etdi, 0 voltaj oldu. Dövrəmiz bu cür idi və videomuz başa çatdı. Nə sualınız olsa yorumlarda bildirə bilərsiniz. Sağ olun, salamat qalın. Gələcək videolarda görüşənədək.